Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Demək, 22 sotun içində zamanənin ən gözəl olan evlərindən biri, gözəl bir villamız satışa çıxıb, hörmətli izləyicilər. Nəzərinizə çatdıram, bu ev Hökməlidə, amma ərazi cəhətdən Binəqədiyə düşən bir ərazidə yerləşir. Ev həqiqətən çox bir möhtəşəm bir ev olub zamanənin evində, amma bugünkü vəziyyətdə evin qiyməti də yenə dəyərindən ucuz verilir. Sonda mən evin qiymətini deyəcəm. Birinci ev haqqında bütün məlumatları sizə çatdırım. Sonra da nə varsa hamımızın qiyməti, sənədi haqqında məlumatları sizə verəcəm. Ev də çox gözəl, hündür bir panoramalı bir yerdə yerləşir. Ətraflı məlumat sizə deyəcəm. Gördüyünüz kimi bax bu evin xarici görünüşüdür. Ev həqiqətən zamanənin bir gözəl evi olub. Üzü ağla ilə zatla 22 sotun içində olub. Kufsası da, torpağın kufsası var. Bunu nəzərinizə çatdırın. Demək, birinci evin ətrafı ilə danış olaq, həyətyanı sahəsi ilə tanış olaq. Demək, bax burada bu evdə bir müddət yaşayış olmayıb. Giriş hissəsi də buradan da var. Burada bağ verən meyvə ağacları əkilib. Burada maşın saxlamaq üçün bir əlavə bir yerdir, belə maşınlar zadı yumağa, saxlamaq üçün bir yerdir. Ətraflı məlumat verim, hörmətli izləyicilər. Demək, keçən indi evin ətrafından bir dənə ətraflı yenə də tanış olaq. Buradan da girişi var, bu tərəfdən də girişi var, iki tərəfdən girişi var. Evin hər yeri açıqdır. Böyründə də demək olar, böyük bir hündür evlər yoxdur. Demək, nəzərinizə çatdırıram, hörmətli izləyicilər. Baxın, burada bir giriş hissəsidir. Burada da bağ salmaqsın. Burada nə bilim hovuz da sala bilərsiniz. Əlavə burada təmir işləri getsə, kim alsa, imkanlı adamlardan kim alsa, bu evi həqiqətən gözəl bir də, yəni qəşəng bir vəziyyətdə sala bilər. Həyəti də geniş. Ev özü də köklü bir evdir. Demək, hörmətli izləyicilər, baxın gəlin bura. Villalar olan ərazilərdir bunlar hamısı. Yəni evin yeri də həqiqətən çox gözəl bir yerdə yerləşir, hündür yerdə yerləşir. Ərazi cəhətdən də Binəqədi rayonudur. Kufsası da var. Torpağın çıxarışı var. Evin özündə 2 vur 2 almaqdır. Bax burada da yenə ağaclar, evin arxası tam hamısı açıq, ətrafı yəni çəkirəm. Baxın. Bu da evin arxa tərəfdən xarici görünüşüdür. Diqqətlə baxın bir dənə belə. Bu arxa görünüşündür. Demək, hörmətli izləyicilər, buradan da bir görünüşüdür. Ətraflı yenə bir kameraman bir dənə göstər buradan. Bax, buradan da bir görünüşüdür. Evin əslində bura bu hissəsi, giriş hissəsidir. O tərəfdən də belə, əsas giriş hissəsi burada. Həyətində su hovuzu var. Ayrıca tikdirib. Yəni həqiqətən bu ev vaxtı, zamanən bir ev olub. Yenə də dəyərindən ucuz verilir qat-qat. Torpağın pulu ilə heç evini yəni bu başa gətirəsiniz. Sonda mən qiyməti deyəcəm. Alan adam bir evi təzədən yıxsa bundan gözəl ev təbii təsadüfən yəni adrallarda olar. 7 otaqdır. Otaqlar da geniş-geniş. Yəni ürəyi həqiqətən asan evlər var, otaqların sayı. Özü çoxu da əl işləri olub. Gedək indi evin içi ilə tanış olaq. Bu hissəsi, burada qazanxana hissəsidir. Aça biləyiniz qızım. Bu evdə çox vaxt yaşayış olmayıb. Ehtiyac yoxdur. Gəl. Gəl, ehtiyac yoxdur. İndi qazanxana da oradan şey, kombinizasiya sistemidir. İndi buradan keçirik evin qabaq hissəsinin. Buradan da girişi var, buradan da girişini keçirik. Bura giriş hissəsidir. Hörmətli izləyicilər, daxil oluruq buradan evin içinə. Bax, bu qapılar təmiz taxta qapılardır. Hələ-mələ bunlar naxışdan zaten əl işlərdir, amma bunlar təzədən yenidən işləmək lazımdır. Qapılar çıxarılıb, təzədən təmirə gedib, rənglənib vursa bundan gözəl, yəni keyfiyyətli qapılar nadir hallarda olur. Bir dənə pauza ver. Ana, siz bir dənə zəhmət olmasa keçin bir tərəfə. Bir otursun, yəni ayağa durmasın. Sən evi yoxdur, narahatlığı yoxdur. Siz bir dənə bu otağa, buradan açıqdır bura. Sən keç bu tərəf otağa keçir. Mən bir dənə bura çəkim, sonra qayıdıb istəyəm. Demək, buradan girən kimi sağ tərəfdə. Bura, demək, 20-25 kvadratlıq bura bir mətbəxidir. Buradan zala girişi var. Bax bu hissədən. İndi mən onu sonradan göstərəcəm. Onu sonra ətraflı içəridən çəkib göstərəcəm. Demək, hündürlük, hörmətli izləyicilər. 4 metrdən çoxdur. 4 metr rahat olan hündürlüyü var. 3-dən çoxdur. Yəni 3,50 4 metr rahat var. Yəni buranın. Demək buradan keçirik qonaq otağına. Demək, hörmətli izləyicilər. Demək 70 kvadrat buranın zalıdır. 70 kvadrat. Hündürlüyü 4 metr. Yuxarılar hamısı əl işlərdir. Yəni bunlar belə də qalıb, bunları təzədən bərpa eləmək mümkündür. Yəni hər keçmişin ustaları olub, parketlər düzdür, təzədən təmirlə dəyişilib düzəlməlidir. Bunları nəzərinizə çatdırım hörmətli izləyicilər. Parket işləri görsənməlidir, yəni təzədən getməlidir. Qapılar amma həqiqətən təmiz taxta qapılardır, əl işlərdir. İndi keçən bizim burada bir şeylə tanış olacağım sizi. Aşağıda bir zal, bir yataq otağıdır deyə. Demək, baxın, burada bir içində hovuzu var, evin içində. Yəni 30 il bundan qabaq olan təhdid hallarda belə evlər olub. 30 ilə yaxın olan evdir bu. Bir dəfə təmir olub, ondan sonra da yaşayış biraz az olub. Hal-hazırda yaşayış var, amma az yaşayırlar da. Yəni bu hovuz burada hamamını ayrıca. Yəni bütün hər şey burada proyektə görə hər şey nəzərə alınıb. Nəzərə alınıb. Gəl. Hər şey nəzərə alınıb. Bura sanitar qovşağıdır. Bu hissəsi. İşıqlar hardan yanır buradan? Demək, heç nə problem deyil. İşıqlar. Burada parnoy hissəsidir. Parnoy da işlək vəziyyətdədir. Yəni hal-hazırda işləyir. Yəni parnoydur, hovuzudur. Evin içində tam istirahət eləmək üçün bütün şəraitlər, yəni vaxtında bunlar nəzərə alınıb. Burada demək bir otaq var. Yataq otağı. 5-in 6-ya 30 kvadratlı bir otaqdır. Baxın, ara kəsmələr hamısı qoşa daşdandır. Yəni ev köklü evdir. Sadəcə ev yenidən təzədən təmir olunmalıdır, hörmətli izləyicilər. Yəni evi alan adam bunu öz əlindən çıxarsa super ev olar. Gedək yuxarı. Aşağıda bir yataq, bir zal, bir parnoy, bir də hovuz, bir də mətbəx. Bunları dedim sizə. Bax görürsünüz qapılar var ha. Bunlar təzədən rənglənib qəşəng çıxsa bir ev super ev olar. Ara kəsmələri monolitdir. Yəni bunu nəzərinizə çatdırım. Demək, 5 otaqda geniş otaqlı. Burada. İndi gəlin bura. Birinci bu zalla tanış olaq. Bu yuxarıda bir dənə zal, hörmətli izləyicilər. 90 kvadratdır bura. Yəni balaca ev deyil. Yuxarılar əl işlərdir. Yəni qalsa, çünki bunlar elə bir şeydir ki, əl işlərdir. Onlar təzədən bərpa eləmək lazımdır. Üstündə işləmək lazımdır. Hündürlüyü də burada yenə 4 metr hündürlüyü də hardasa. 3,84 metrə yaxındır. Buranın parketi zadı qaydasındadır. Demək olar çox belə ziyan dəymir bura. Gedək. Buranı da çəkək. Burada ən balaca bir otaq 16 kvadrata yaxındır. 15-16 kvadratdır belə. Ən balaca otaq. Balkona da çıxışlar var. Təəssüf olsun ki, bağlıdır. Balkonlar olsa çöldən görsənib. Beşin 6-ya 30 kvadrat. Təmirə ehtiyac var. Yuxarılar, bax hamısı paduqalar, əl işlərdir. İnan ki, onlar bahalı şeylərdir. Prosta gəlib bir yerində baxan adam özü biləcək ki, dəyər verəcək ki, bunlar nədir. Neysə, bunları qoyduq qırağa. Yer bütün hamısı parketdir. Hara lazım olsa dəyişib təzədən yenilə bilərsiniz. Burada 25 kvadratlıq, 20 kvadratlıq burada bir var. 4-ün 5-ə bir yataq otağıdır. Gördüyünüz kimi. Pəncərələrin hamısı açıq, balkona çıxışı. Yəni tam hər şey qaydasında. Bir yataq otağı da burada. 5-in 6-ya 30 kvadrat da buradadır. 5-in 6-ya da burada. 30 kvadrat. Bu da 5-ci otaqda, yəni bir şey qalmadı. Hamısını çəkdi, düzdürmü? Tamam mı? Demək, hörmətli izləyicilər, demək, bax, zal. Bir balaca yataq otağı, 30 kvadrat, 20 kvadrat. Yenə 30 kvadratlı bir otaqlardır. Gördüyünüz kimi, bax burada da pləkandan, burada geniş dəhlizdən hər şey belə göz qabağında. Bir evi bir dənə, hörmətli izləyicilər, alıb, təmirləyib, öz əlinizdən çıxarsınız, ev gözəl ev olacaq. Həqiqətən, bunu nəzərinizə çatdırın. Demək, yenə qeyd edirəm, torpağın xüsusası var. Ərazi cəhətdən Binəqədi rayonu düşür, amma Hökməliyə daha yaxındır deyə, belə deyək, orada yerləşir. Demək, ev haqqında məlumatlarını sizə verdim. Kimlərsə evin satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. Seçal.az saytı var. Kim istəyir evlərin orada qoyub paylaşa bilərlər. Elanlar pulsuzdur. Bunu nəzərinizə çatdırım. Demək, əlavə də evlərimiz var. Videona çəkiləmirik, şəkillərlə qoyuruq. Yəni orada da girib bizim evlərə yavaş-yavaş baxa bilərsiniz. Şəkillərlə olan evlər olacaq. Evin qiyməti də 265 min start qiymətdir. Ya lazım olsa gəlib yerində danışmaq lazımdır. İnanın ki, bu evi 265 min torpaq qarışıq başa gətirə bilməzsiniz. Burada təzədən təmir, kosmetik təmir işləri götürmək lazımdır. Evi birinə salmaq lazımdır. Vəssalam. Bugünkü vəziyyətdə 25 minə, yəni çətin məsələdir. Bax, burada bir dənə də, mən bilməm bu otağı çəkdim, çəkmədim, 90 kvadratda burada bir o. Bir də yuxarı bir zalı var. 90, aşağıda 70-dir, bu da 90-dır. Zalı. Burada biraz o sanuzel zat hissələr zadı kəsilir, promonun üstə bura düşüb deyə. Belə, hörmətli izləyicilər, 265 min start qiymət. Endirim də olacaq. Yenə də deyirəm, həqiqətən bu evi bu qiymətə başa gətirmək mümkündür. Heç belə tikim üstünü torpağı alıb, icazəsi ilə tikim üstünə bağlamaqla gətirəsidir. Bu hazır evdə bir dənə içinin kosmetikin yığmalısınız. İşıqlar var, atabilən sistemləri var, obusu var, bubusu var, hamısı var. Yenidən evə dizayn vermək lazımdır, kosmetik təmir lazımdır. Belə. Sona qədər izlədiyi üçün də təşəkkür edirik. Hamıya Allah gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin. Bəs, bəs.